Salam, hörmətli abituriyentlər, Frank dövləti haqqında danışacağıq. Franklar kim idi? Franklar German tayfalarından idilər, iki qola ayrılırdılar. Onların başçıları özlərini hökmdar adlandırsalar da, əslində elə hərbi başçı idilər. 5-ci yüzillikdə Franklar Qaliya istiqamətində yürüşə başlayırlar, onlara Xlodvig adlı şəxs başçılıq edirdi. 486-cı ildə Soissons döyüşü baş verir və Franklar Qaliyada, yəni Fransa ərazisində keçmiş Roma canişinini məğlub edirlər. Sizə sual düşə bilər ki, Roma dövlətinə aiddirmi bu? Xeyr. Çünki Roma 476-cı ildə dağılıb, Qərbi Roma. Bunlar keçmiş Roma canişinini məğlub edirlər. Yəni Roma dağılandan sonra burada Romanın canişini qalmışdı. Gəlib onu məğlub edirlər 486 Soissons döyüşündə. Digər tayfa başçılarını zərərsizləşdirir bu Xlodvig, ona kömək eləyənləri və lider olur. Əsl lider kimi Frank kralı elan edilir. Beləliklə 5-ci əsrin sonlarında Frank krallığı yaranır. Yerli əhalinin dinini, yəni xristianlığı qəbul eləyir. Frankların qanunlar toplusu hazırlanır 6-cı əsrdə. Frank dövlətini inzibati cəhətdən vilayətlərə, qraflıqlara bölür. Bu baxımdan Xlodviglə Azərbaycanlı Qazan xanın oxşar cəhəti var, xristianlığı dövlət dini elan etməsi. Eyni zamanda Xlodvig həm də inzibati islahat keçirib, həm də qanunlar toplusu var Xlodvigdə. Karl Martel. Karl Martel Frank kralı deyildi, Frank hökmdarı deyildi. Orduya rəhbərlik etsə də əslində o, kralın adından dövlət idarə eləyirdi, yəni məmur idi. Adam hərbi islahat keçirib, zirehli atlılardan və cəngavərlərdən ibarət Frank qoşunlarını təşkil edir. 732-ci ildə Poitiers döyüşündə ərəb ordusunu məğlub eləyib, onların Qərbi Avropada irəliləməsinin qarşısını alıb. Yəni, keçən izahda biz ərəb xilafəti mövzusunda dedik ya, Poitiers döyüşündə ərəblərin Qərbi Avropaya yürüşünün qarşısı alınır. Bax, bu alır. Karl Martel. Böyük Karl isə Frankların zirvəyə çıxdığı dövrdür, yəni Böyük Karlın dövrü. Böyük Karl deyir ki, qardaş, kəndlinin orduda nə işi var? Kəndlilər ordudan uzaqlaşdırılır. Gedin, kənd təsərrüfatına məşğul olun. Siz gəlirsiniz orduya, kənd qalır boş. Əkin biçin olmur. Məhsuldarlıq azalır. Düz eləyib də. Güclü süvari ordu yaradır. Qohumlarına, həmçinin Frank əyanlarına çoxlu torpaq bağlayır. İspaniyada müsəlman ərəblərə qarşı mübarizə aparır. Avarlara qarşı mübarizə aparır. Sakslara qarşı 30 il mübarizə aparır və onları tabe eləyir. 800-cü ildə Frank krallığını yaradır. Frank dövləti çevrilir olur Frank krallığı. Bizans və ərəb xilafəti ilə diplomatik münasibətlər yaradılır. Bu, sizi çaşdırmasın, İspaniyadakı ərəblərə qarşı mübarizə aparır, amma ərəb xilafəti ilə diplomatik münasibətləri olub. Frank imperiyasının parçalanması. Bu xəritədə görürsünüz ki, bu Frank imperiyasının ərazisidir. Təqribən Fransa, Almaniya və İtaliyanı əhatə eləyirdi. Böyük Karlın vəfatından sonra onun oğlu və nəvələri arasında hakimiyyət uğrunda mübarizə başlayır, dövlət zəifləyir. 843-cü ildə isə Karlın 3 nəvəsi arasında Verden müqaviləsi imzalanır. Verden müqaviləsinin şərtinə əsasən Frank krallığı parçalanır. Fransa, Almaniya və İtaliya krallıqları meydana gəlir. Bu üç dövlət hər biri iri feodal mülklərinə ayrılırdı və onlar daxildə kiçik feodal mülklərinə bölünmüşdülər. Hər bir iri feodal öz arasında müstəqil fəaliyyət göstərirdi. Yəni, belə deyək, Frank krallığının parçalanması nəticəsində Fransa, İtaliya və Almaniya krallıqları yaranıb. Düzdürmü? Avropa parçalanıb da, bunların özü də parça-parçadır. Bunların özü də parça-parçadır və ona görə biz 9-11-ci əsrlər Avropada deyirik, feodal dağınıqlığı dövrü. Yəni, vahid dövlət yox idi. Azərbaycanda da 9-11-ci əsrlər feodal dağınıqlığı dövrüdür. Saci, Salari, Rəvvadi, Şəddadi, Şirvanşah, Şəki hakimliyi, Tiflis əmirliyi, Bərdə əmirliyi, Rəvvad əmirliyi, Dəbil əmirliyi, Dərbənd əmirliyi, düzdürmü? İndi bu dövlətlər haqqında danışsaq əgər, Fransa 9-11-ci əsrlərdə feodal dağınıqlığının ən bariz nümunəsi idi. Əslində, vahid dövlət sayılırdı kağız üzərində, amma əslində olan o vahid dövlət deyildi. Yəni, kağız üzərində vahid dövlət sayılsa da, əslində vahid deyildi və iri feodal mülklərinə bölünmüşdü. Yalnız paytaxt Paris və Orlean arasındakı torpaqlar kral mülkü sayılırdı. Yəni, kralın sözü ancaq burada keçirdi.
Almaniya 9-11-ci əsrlərdə o da iri feodal mülklər, hersoqlarına bölünmüşdü, amma onların sonra birləşməsi nəticəsində Vahid Almaniya krallığı yaranır. 1-ci Otto Vahid Almaniyanın kralı olur, İtaliyanın şimalında tutur. Papanın çağırışı ilə 962-ci ildə Romada özünü imperator elan edir və müqəddəs Roma imperiyasını yaradır. Bu da 1806-cı ilə qədər mövcud olacaq. 1806-cı ildə isə Napoleon Bonaparte onu süqut uğradacaq. İtaliya 9-11-ci əsrlərdə o da dağınıq vəziyyətdə idi. Bir neçə şəhər dövləti var idi, məsələn Genoa, Venesiya, Pisa, Florensiya və sair kimi müxtəlif müstəqil şəhər respublikalarına bölünmüşdü. Bu da Frank imperiyası mövzusunda video dərsimiz idi. Ümid edirik ki, faydalı oldu. İndi isə yallah gedək vəsaitimizdən dərsi öyrənək. Hər birinizə uğurlar və zehin açıqlığı arzulayıram.